Hollywood yıldızı Leonardo DiCaprio'nun özünden 23 yaş sevgilisi Camila Morini Maraçeş'te teşkil edilen festival çerçevesinde Avustralya kinosuna hasr edilen gala gecesine katılıp 22 yaşlı Morini geyimi ve güzelliği ile gecenin ulduzuna çevrilip tedbirde bütün dikkatleri üzerine toplayan model kameralara da poz verip qeyd edək ki, bir müddətdir DiCaprio ilə sevgilisi olan Camila yaş fərqi ilə bağlı suala insan hər yaşda birinə aşiq ola bilər. Bunda hər hansı problem yoxdur deyə cavab vermişdi.